İstifa! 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 Cetmenmedov istifa! Bugün atası Ələkbər Məmmədovun illərdir günahsız həbsdə olduğunu bildirən Könül Əhmədova Ədliyyə Nazirliyi qarşısında aksiya keçirib. Aksiyada Ədliyyə Naziri Fikrət Məmmədovun istifasını tələb edən vətəndaşı özlərini təqdim etmək istəməyən nazirlik işçiləri qəbul otağına aparıblar. Qeyd edək ki, 7 ildə atasının böhtən atılaraq həbsdə olduğunu iddia edən Könül Əhmədova bundan daha öncə də bütün dövlət orqanlarına və o cümlədən Ədliyyə Nazirliyinə də müraciət etdiyini və müraciətlərinin cavabsız qaldığını qeyd edir. Daha ətraflı video reportajda. Atam 2014-cü ildə haqsız həbs olduğuna görə mən Amerika səfirliyinin önündə aksiya keçirdim. Mən indi hazırda, deməli, atamı Türmə rəisi atamı yanına çağıraraq bildirir ki, sənin çöldə şikayətçin var, ona görə biz səni həbsdən buraxa bilmərik. Həmin o şikayətçilər də atamın günahsız olduqlarını bilirlər. Həmin şikayətçilər məhkəmə olmamışdan, məhkəmədə anama deyiblər ki, bizə maraqlı deyil. Günahlıdır, günahsızdır. Biz bilirik günahsız olduğunu. Amma bunu həbs elədiyinə görə hakimiyyət, biz ondan pulumuzu, haqqımızı tələb edirik. Ölülərimizin qan pulunu həbs olunandan tələb edirik. Nə qədər istəyirlər? Deməli, iki nəfərin ailəsi, gəlsin, biri 120 bin istəyir, o birisi 120 bin istəyir. Anamdan şəxsən özü açıq aldır eləyərək 70 min deyib mənim haqqımdır. 70 min mənim haqqımdır. Mədəkən yolu istiqamətində olan o kamera çəkilişlərini çıxartsınlar bizə. Həqiqi cinayətkar kimdir? Onu həbs eləsinlər. Mənim 7 il günahsız yatan atamı həbsdən bıraxsınlar. İndi onkoloji xəstədir hazırda, bağırsağını çölə çıxardıblar, vəziyyəti get-gedə ağırlaşıb. Dünən danışmışam atamla, o da deyir ki, 2000-də lap pisəm, daha da ağırlaşmışam. Onu həb günahsız həb soğuduğunu nəzərə alaraq, baxılması ilə bildim. Bu onkoloji xəstədir. Onun azadlığa bıraxılmasını tələb edirəm. Fikrət Məmmədov, Ədliyyə Nazirliyidir. Sifarişli həbslərə son qoyulsun. Günahsız həbs olmalarını bıraxsın. Hazırda Məmmədov, Ələkbər Mirzəoğlu. Vəziyyəti ağırdır. Bıraxılmasını tələb edirəm. Əgər bıraxılmasa, Osmanın da qarşısına gedəcəm, Avropa Şurasının da qabağına gedəcəm. Mən atamın azadlığını tələb edəcəm. Mən bu sifarişli həbslərə etiraz olaraq Fikrət Məmmədovun istifasını tələb edirəm. İstifa versin, çıxsın, getsin. Onun yerinə başqası gəlib ölkənin ədliyyə orqanını normal idarə eləyə biləcək insanın gətirilməsini tələb edirəm. İstifa! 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 İstifa tələb edirəm! İstifa! Sifarişlərə son! İstifa tələb edirəm! Fikrət Məmmədov, istifanı tələb edirəm! Sifarişi həbslərə son! Mənim atam günahsız həbs olunub. Onun da həbsi sifarişlidir. Günahsız həbs olunanları azadlığa buraxılmasını tələb edirəm. Məmmədov Ələkbər Mirzəoğlunun həbsdə buraxılmasını tələb edirəm. İstifa! İstifa! Ədliyyə Naziri, Şəhət Məmmədov istifa, istifa ver, Şəhət Məmmədov istifa tələb edirəm.
İstefa! Səsim çatır ona. Çatacaq. Hansı tərəfdədir? Hansı tərəfdədir? Hansı tərəfdədir o? Qəbul otağına yaxınlaşarsınız, sonra siz qəbul edərlər. İstefa tələb edirəm, Fikrət Məmmədov! İstefa! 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 Fikrət Məmmədov, istefa! Özünüzü təqdim edirsiniz, kimsiniz siz? Günahsız yerə həbs olunub. Günahsız yerə həbs olunub. Fəxri Ələsgərov, anamla, otamın həbsinə görə. Gəlin, gəlin, gəlin. Kimsiniz? Özünüzü təqdim edirsiniz daha. Özünüzü təqdim edirsiniz daha. Belə suallarla bağlı, işmayı təlaqələ edirsiniz. Yox, siz gəlmişsiniz burada, bir iki yaşasınız. Özünüzü təqdim edirsiniz. Nə məsələdir? Atam 7 ildir günahsız yerə həbsdədir. İndi vəziyyəti ağırdır. Onkoloji xəstədir. Əzbəyovda o 6 nömrəlidir. Hanım, gəlin, köçək bir müraciətlərinizə baxaq. Müraciət eləmişik. 7 ildir hər yerə müraciət eləmişik. Pandemiya şəraitinə əlaqədar qapı bağlıdır. Ancaq bizim orada sənədlərin qəbul otağı var ki, oradan biz sizin müraciətlərinizi qaldıra bilərik. Gəlin, keçəyin orada. Müraciət eləmədiyimiz yer qalmayıb. İndi də güya ölçü götürəcəklər. Kim bilmək ki? Özəl təqdim edənlər. Başlayırsınız da kim oldunuz? Özünüzü təqdim edin. Ümumiyyətlə, mülki şəxsiniz də vətəndaş aparırsınız. Kimsiz? Siz kimsiz? Nə işə baxırsınız? Deyərdiniz də zəhmət olmasa. Siz, o yanınızdakı cənab. Ədliyyə Nazirliyində vəzifədə, hansı vəzifədəsiniz? Yox, vətəndaş aparırsınız, mülki şəxsiniz. Ürəmləri kimsiz? Hansı şöbədən qəbul edirsiniz? Vəzifəniz nədir? Hansı şöbədən qəbul edirsiniz? Qəbul şöbəsidir. Əməkdaşı Kamal xanım. Amma bir nəfər. Ya bir ya maksimum. 7 ildə mən heç bir müsbət nəticə əldə eləməmişəm. Artıq atamın həyatı söz konusudur. Məhkəmə qəbul edirsiniz. Məhkəmə qəbul edirsiniz. Məhkəmə qəbul edirsiniz. Biz də gəldirik. Gəlməsin. Mən gedirəm. Məsələ yox, siz gəldiniz. Pandemiya şəraitində. Burada əməkdaş var. Gəlin, 2 nəfər gəlin. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.